Salam dəyərli Səngər TV izləyiciləri, xoş gördük hər birinizi, gününüz xoş olsun, dəyərli tamaşaçılar. Bugünkü verilişimizin qonağı ehtiyatda olan Mayor Əli Rzaquliyevdir və Əli müəllimin bu günləri bəzi bir problemləri var, onları ictimailəşdirməkdən ötürü bizim Səngər TV kanalına zəng vurdu və biz də böyük məmnuniyyətlə onu kanalımıza dəvət etdik. Əlbəttə biz bu günləri ordu ilə bağlı söhbət etməyəcəyik. Yəni orduda baş verən son 2-3 gündə olan, bilirsiniz, əsas gündən də olan mövzular var. Onlarla deyil, Əli müəllimin evinə daxil olan oğrular və oğrularla bağlı Əli müəllimin Daxili İşlər Nazirliyi orqanlarına elədiyi müraciəti bugün müzakirə edəcəyik. Əlbəttə bəri başdan qeyd edim ki, Əli müəllim bizə zəng vuranda dedi ki, sizin efirdə biz görmüşük ki, hansı şikayətçi Daxili İşlər Nazirliyi orqanlarına müraciət edirsə, qısa zaman kəsikdə həllini tapır və mən də istəyirəm ki, sizin tribunadan müraciət edəm və mənim də üzləşdiyim problem həll olunsun və biz də böyük məmuriyyətdə Əli müəllimi dəvət elədik və sözü verir Əli müəllimə. Buyurun Əli müəllim, xoş gəlmişsiniz və sizin probleminiz nədir? Onunla bağlı xahiş edirəm tamaşaçıları məlumatlandırasınız. Çox sağ olun. Bəri başdan təşəkkür edirəm ki, vaxt ayırıb məni qəbul elədiniz və bu mənim problemimi ictimailəşdirməyə razılaşdınız. Buyurun. Əslində ictimailəşdirmək fikrim olmasa da, sizin efirdə qeyd elədiyiniz kimi eşitdim ki, Daxili İşlər Nazirliyində diqqətlə izləyirlər sizin verilişi və müsbət də nəticələr olur. İnandım, gəldim. Ona görə də inandım deyəndə yoldaş bəri, həm də ki bu yaxınlarda ehtiyatda olan kapitan Müharibə Əli Xəyyam Əsgərov müraciət elədi və həmin günün səhərsi Cərab vilayət Eyvazov səviyyəsində məsələ nəzarətə götürüldü və həllini tapdı və o şikayətçilər gəlib bu indi onlar şikayətçi olardı, onlar bu efirdən təşəkkürümü bildirirlər. Hər halda işləyirlər. Hər halda işləyirlər və mən həm də bəri başdan deyim ki, dünənləri Daxili İşlər Nazirliyi, General Polkovnik Vilayət Eyvazov yeni işə götürülən polislərlə bağlı mətbuata verilən informasiyaya görə Qarabağ qazilərində işə götürdü. Dünənləri şəhid ailələri işə götürdü və bu sahədə addımları müsbətdir. Çox gözəl. Əlbəttə müsbətdir və biz də sevinirik ki, kəşf bütün nazirliklər belə bir fəaliyyət göstərəli. Buyurun, Əli Çox gözəl. Deməli, yanvarın 13-ü 2020-ci ildə mənim evimdən oğurluq faktı olub. 3830 manat civarında qızıl zinət əşyaları, nəqd pul, bahalı qələm və oğlumun saatı, ümumilikdə bizə məxsus olan əşyalar hesablanıb ki, 3830 manat. Bununla bağlı dərhal 102 xidmətinə məlumat vermişəm. Abşeron rayon polis idarəsindən gəliblər, hadisəni qeydə alıblar. Yəni, dəmir şəbəkə qırılıb pəncərədən, biz evdə olmadığımız müddətdə oğru və ya oğrular evə daxil olub və bu dediyim əmlakı oğurlayıblar. Əməliyyatçılar işləyib, 6 yerdən barmaq izləri götürüblər. Bir aydan da az vaxt keçəndən sonra artıq 2 il olacaq ki, fakt üzrə cinayət işi açılıb. Ancaq ortada hələ də müsbət nəticə yoxdur. Ona görə də mən qərar aldım ki, bunu ictimailəşdirəm və bu barədə Daxili İşlər Nazirliyinə ayın 9-unda məktubda ünvanlanmışam, məktuba da reaksiya olmayıb. Belə qənaətə gəldim ki, ya məktublar yuxarı rəhbərlikdən gizlədilir, aparıb çatdırılmır, ya da nəsə ortada bir problem var ki, axı bu 2 il müddətində bu oğurluq üzə açılmalı idi. Özüm paralel olaraq işlər aparmışam. Evimizin yaxınlığında olan binadan kamera görüntülərin, məsələn şübhələndiyim maşının kamera görüntülərini götürüb göndərmişəm müstəntiqə. Həmin binada kamera görüntüləri 10 gün saxlanılır. Sonradan müstəntiq onu silib. Mən müraciət eləmişəm Abşeron rayon prokuroruna ki, bu barədə nəzarətə götürsün bu işi. O vaxtki prokuror artıq təqaidə göndərilib. Gərək ki, Rahib Seyidovdur familiyası. Sonra pandemiya düşüb ortaya, qəbullar olmayıb, nə bilim, müxtəlif bəhanələr olub və indiki prokurora da yuxarıdan, baş prokurorluqdan gəlib yenə ərzə ilə müraciət eləmişəm, ancaq nəticəsini görməmişəm. Qəbul eləmirik. Qəbul də eləmirlər. Pandemiya görə deyirlər, qəbul eləmirik. Bilirsiniz, burada o bir bəhanədir məmurlar. Mən də elə fikirləşirəm. Çünki bu oğurluq 6 yerdən barmaq izi götürülüb. 6 barmaq izindən ne verirəli, indiyə qədər biri müəyyənləşmədi ki, bu kimə məxsusdur. Mən zərər çəkmiş kimi
Məktublarda yazılır ki, siz zərər çəkmiş kimi tanınmışsınız, nə bilim dəvət olunmuşsunuz, zatınız alınıb, nə bilim filan bəsmişsiniz. Mənə o müstəntiq qərarın sürətini də verməyib. Cinayət işi başladığı barədə qərarın sürətini də verməyib. Həmin müstəntiq də yoxdur indi orada, dəyişib yerin. Yeni gələnlər də bu köhnə iş kimi elə bir buna baxmırlar. Yeni gələn müstəntiq, yeni gələn cinayət axtarışının rəisi, yeni gələn kimsə orada işçilər kimdən soruşsan, baxırsan bu bir il ərzində elə bir ki, hamısı dəyişiblər. Ancaq mənə elə gəlir ki, bu oğurluq faktı araşdırılmadıqca, bu oğru və oğrular, burada bu iki il müddətində neçə-neçə evləri oğurluyublar, neçə-neçə cinayətlər eləyiblər. Buna qarşı hamılıqca mübarizə aparmaq lazımdır, bu işin yöndəmini qoymaq lazımdır. Dəfələrlə Daxili İşlər Nazirliyinə məktublar yazmışam. Baş cinayət axtarış idarəsindən bir neçə məktubuma cavab almışam. Nə yazıblar? Rəis hər birində yazır ki, faktla bağlı cinayət işi açılıb, bu barədə işə ciddi yanaşılması üçün Abşeron rayon polis idarəsinə müvafiq tapşırıqları verilmişdir. Bəs Abşeron nə deyir? Abşeron rayon polis idarəsində bir neçə dəfə qəbulda olmuşam. Cinayət axtarışının rəisi də qəbul eləyib, istintaq idarəsinin rəisi də qəbul eləyib, müavin də qəbul eləyib məni rəisdən başqa. Yeni müstəntiqlə də görüşmüş, yora gəlmişlə deyib, hələ yeni müstəntiq deyir, çatdırıb, hələ işlər çoxdur, tanış ola bilməmişəm. Bilirsiniz? Yeni nə vaxt gəlibdir təqribən? Bir 6 ay olar. 6 ay yeni deyil axı, yəni bu olar bir ay, 2 ay. Bilirsiniz, bugün Abşeron rayonu elə bir ki, çoxluq təşkil edir də, şəhərdə müəyyən söküntülər olub. Evlərin satıb gəlib Abşeronda ev alıb yaşayanlar, nə bilim kirayədə yaşayanlar filan bəsməkən həqiqətən də Abşeron rayonu bugün yüklənib. Yüklənib polisində sayın soxarsınlar. Bəs mən də məktublarımda Daxili İşlər Nazirində bir neçə dəfə xahiş eləmişəm ki, yüklənib də cəmaatın evini olur. Bəlkə əlavə müstəntiqin ayrılmasına. Ancaq mən burada sırf müstəntiqin və əməliyyatçının səriştəsizliyini görürəm. İkisinin. Onların sadəcə olaraq səriştəsizliyi vəzifələrinə səhlənkar yanaşmağı ucbatından bu günə qədər bu cinayət işi açılmayıb, oğurlar tutulub, layiqli cəzalarını almayıblar və ona görə də mənim bura çıxmaqda məqsədimin biri də odur ki, həmin şəxslər barəsində araşdırma aparılsın, layiqli cəzalarını görsünlər. Müstəntiq polis kapitanı İlkin Kərimov 6-7 ay bundan əvvəl iş yerini dəyişib, işlədiyimə görə Kürdəmir rayonunda işləyir, hal-hazırda Bakıda işləmir. O işin üstünə ciddi düşsəydi, bəlkə də açılardı. Bir dəfə də mənə özü ehtiraf elədi ki, mən əməliyyat axtarış tədbiri vermişəm, yerinə yetirməyiblər. Başa düşə bilmirəm ki, mən müstəntiq əməliyyat axtarış tədbiri deyək ki, əməliyyatçı verir. Sonra bunu müntəzəm çağırıb soruşmurmuş ki, mən sənə tapşırıq vermişdim, bunun nəticəsi nə oldu? Və yaxud müstəntiqin icraatında olan cinayət işlərini kimsə nəzarət eləmirmi bu sistemdə, bu Daxili İşlər Nazirliyində ki, 3 aydan birmi, 6 aydan birmi çağırıb sorsun ki, görüm sənin icraatında neçə dənə cinayət işi var, bunun hansını açılıb, hansı açılmayıb, hansı səbəblərdən açılmır, nədir düyünə düşən? Bu, belə bir sistem elə bir yoxdur. Əlim, bax, biz sizə bir sual verirəm. Hətta özür istəyirəm, sualınızı əzizləriniz dursun. Mən hətta rəislərdən soruşuram ki, siz çağırıb bu müstəntiqə işi icra eləmədiyinə görə, cinayət işlərini aparmadığına görə, ya əməliyyatçı tapşırığı yerinə yetirmədiyinə görə bir töhmət elan eləyirsinizmi? Onun mükafatını kəsirsinizmi? 13-cü əmək haqqını dayandırırsınızmı? Durub mənim üzümə baxırlar. Yəni, Daxili İşlər Sistemi dövlətin sütunudur, onurğa sütunudur. Burada tam məsuliyyəti ilə hamı yanaşmalıdır. Mən yenə deyirəm, mən polis orqanlarında işləyən dostlarımız çoxdur, qohumlarımız çoxdur. Onlar çoxları, tanıdıqlarımız da çoxdur. Yüzlərlə adamlar göz qırpmadan gecə-gündüz dövlətin keşiyində dururlar. Asayişimizi təmin eləyirlər. Bu necə deyirlər, stabilliyi təmin eləyirlər. Ancaq bununla bərabər, belə tək-tək şəxslər də var ki, məsuliyyətsiz yanaşırlar işlə. Əli, bax siz ehtiyatda olan mayorsunuz, Qarabağ müharibəsi veteranısınız, az çox təcrübəniz var. Bax, 2 il, bir aydan sonra 2 il tamam olacaqdır. Polis bu cinayətkarı tapa bilmir, yoxsa tapmaq istəmir? Çətin sualdır, çox çətin sualdır. Onu ancaq yenə öz rəisləri həmin müstəntiqdən əməliyyatçıdan soruşurlar. Abşeronun polis rəisi kimdir? Müraciət eləmişsiniz? Abşeronun polis rəisi polis polkovniki Şəhriyar Şəmşirlidir. Şəxsən tanımıram. Deyilənə görə yaxşı insandır, yaxşı nəsildəndir. Hətta bu yaxınlarda sosial şəbəkələrdə onun haqqında bir məntiqsiz də olsa bir nağıl uydurub yayınlamışdılar. Nə nağıl? Yazmışdılar ki, güya bu adam Xaçmazda rəis işləyən vaxtı
günorta nahardan qayıdır və görür ki, bir nəfəri iki polis serjantı tutub gətirir şöbəyə. Soruşur ki, bu nə edib? Deyirlər ki, biz çörək oğurluyub. Aha. Dükandan, mağazadan çörək oğurluyub. O da cibindən çıxardır, pul verir. Deyir, gedin, mağazadan aynı öyün alın, ərzaq alın, aparın, bunun ailəsinə verin. Adam ehtiyacı var ki, çörək oğurluyub. Onun üstündə adam tutmazlar və bir tərbiyələndirici. Amma bilirsiniz, mən birinci dəfədə həyatımda eşidirəm ki, çörək oğurlusuyub. Ancaq olur, bəzən mənim, olur. Mənim qayıtda bu yaxınlarda kimsə gidib marketə, sosial şəbəkələrdə vardır ki, heç nə uğramayıb, çörək uğrayıb aparıb. Sonra Bakıda da marketlərin birində kimsə gidib dükana, heç nə götürməyib, amma çörək uğrayıb aparıb. Olur, bəzən belə şeylər olur. Bilirsiniz, mən bunu birinci dəfə eşitdim, hər elədirsə. Mənim bu iki il müddətində bu faktlarla bağlı araşdırma, özümün tərəfindən də araşdırma aparmağa çalışdığım bir dövrdə bir çox digər cinayətlərlə rastlaşdım. Məsələn, bizim yanımızda olan boz binadan velosiped oğurluğu oldu. Aha. Həmin velosiped oğurluğunun da kameral görüntüsün şəxsən mən müstəntiqin telefonuna göndərdim. Onu da itibat edirdi. Fakt ortada, adamın sifəti göstərdi. Siz göndərirsiniz, niyə itibat edirlər ki onu? Deyirim ki, sən, deyir, mənə aid deyil ki onu, valideyni gələrdi, şikayət verərdi. Yəni, velosipedin oğurluğu kimdən oğuranı boyunca. Qonşu məhəllədə hətta getdim, onlar da evə kamera quraşdırmışdılar. Onların da evinə oğru gördük ki, kameradan gəlir, girir, çeçenka taxıb başına belə, hasardan aşıb girir evinə, həyətinə, həyətdən velosipedi götürür. Bizim evdən, həyətdən çıxdığı kimi darvazanın arxasını açır, darvazanı taybatı açır, velosipedi sürə-sürə gedir. Və o kameralı görüntünü də göndərdik və bugünə qədər onların da nəticəsi olmadı. Təsəvvür edirsiniz, ona görə də məndə son olaraq nəticə yarandı ki, bu adın çəkdiyim polis kapitanı İlkin Kərimov vəzifəsinə, səhlənkər yanaşmağına baxmayaraq, məsuliyyətsiz yanaşmağına baxmayaraq, laqeyd yanaşmağına baxmayaraq, daha böyük vəzifəyə getdi. Nə vəzifəsinə getdi, bilmirsiniz? Kürdəmir rayonunda cinayət axtarışının rəisidir. Hmm, İndi orada o necə cinayət axtarışı rəisliyi eləyir, necə müstəntiqlərin işlə nəzarət eləyir, aydın məsələdə. Özə əgər bir iş aparıb yetkinlaşdıra bilmirsə. Yəqin o İlkin Kərimov buradan bizim verilişimizə. Amma çox təəssüf edirəm ki, polis orqanlarında belə bir hallar var. Ümumiyyətlə, oğurluqla bağlı bizə Masallı rayonundan da bir şikayətlər daxil olubdur. Küllü miqdarda girib evdən pul götürüblər. Nəsə bu oğurluqla bağlı çox ciddi problemlər var, çox ciddi şikayətlər var və polis aça bilmir. Əlavə olaraq bildirim ki, deməli, yay aylarında, keçən il yenə, iyun ayında Gəncəyə getmişdim. Ayın yenə eyni günündə, yanvarın 13-ü ki, oğurluq olmuşdu. İyun ayının 13-ündə yenə bizim evə cəhd eləmişdilər oğurluq eləməyə. İkinci? Bəli, ikinci. İkinci. Hadisədən sonra biz evə siqnalizasiya quraşdırmışıq. Yəni, bütün otaqlarda siqnalizasiya var. Hansı pəncərədən bir quş belə girmək istəsə, o siqnalizasiya dərhal işə düşür. Deməli, quraşdırmışıq oğlumun telefonuna, özümün telefonuma, yoldaşımın telefonuna. Dərhal zəng gəlir. Gecə saat 3 radələrində dərhal oğlumun telefonuna zəng gəldi, durdu. Dalınca mənim ki, evdə siqnalizasiya işə düşüb. Siz də Gəncədəsiniz? Gəncədəyik, bəli. Dərhal mən zəng elədim qonşuya, qaynanamgil qonşuluqda olur. Oğlum zəng elədi, xalası gələ, deyək bir başqa qohuma filan bəsməkən və qonşuları dərhal qaldırdıq ayağa. Artıq siqnalizasiya işə düşdüyündən bu oğur qaçmışdı. Evə girməmişdi. Mən bu barədə də 102 xidmətinə məlumat verdim və bu işi də tapşırdılar başqa müstəntiqə. Polis kapitanı yenə Rahil Aliyev. Hazırda o adam Abşeron rayon polis idarəsində işləyir. Yəqin ki, siz deyən ki, buradan bizi dinləyir. Mənə zəng elədi ki, bəs hardasınız siz? Mən deyim, Gəncədəyəm. Dedi ki, bəs gəlməlisiniz, ərizə yazmalısınız. Dedim, baş üstə. Gəncədən istirahətimi tərk etdim, qayıtdım, gəldim bura. Gəldim, ərizə yazdım, bir 3-4 də qonşu apardım ki, izahatını alsın onlardan. İnanırsınız, mən oturdum orada sakitcə belə müşahidəçi kimi. Və bu cənab kapitanın izahat ala bilməməsi məni kövrətdi. Bir Azərbaycan vətəndaşı kimi, bir keçmiş hərbiçi kimi, bir paqon daşıyan insan kimi ki, bu cür insanlar bu izahat ala bilmir. Məsələn, orada kirada yaşayan Qədiri danışdırır. Mən durmuşam. Gecə saat 4-dür. Bu soruşmur ki, gecə saat 4-də sən niyə oyaqdın? Otaqda kimin əlidin? Təkidin mi? Kimin əlidin? Hansı ki, Qədir orada bir başqa otaq, başqa qohumu ilə mi, dostu ilə mi, kimin əlisi olub və bugünə qədər də həmin müstəntiq, həmin adamın şəxsiyyətini müəyyənləşdirməyib, çağırıb onu danışdırmayıb. Burada yazır, həmin müstəntiq göndərdiyi məktubda yazır. Yazır ki, tərəfimdən əməliyyat tapşırığı verilsə də,
araşdırma müddətində bu istiqamətdə müsbət nəticə əldə olunmamışdır. Yəni ki, həyata girən, siqnalizasiyanı işə salan bu adam belə-belə olmuyor baxı. Ona görə də yazır bu tərəfdə yazır ki, material üzrə cinayət işinin başlanması rədd edilsin. Bunu müstəntiq yazır. Bəli, bunu müstəntiq. Niyə cinayətkar tapılmaz? Mən də deyirəm ki, özüm tərəfindən araşdırma aparmışam. Ən azından bizim evin hasarının yanından qaz turbası keçir. Ən azından bu adamın ayaq izləri qaz turbasının üstündədir. Yəni fakt odur ki, bu adam qaz turbasının üstünə çıxıb adlayıb ayədə. Və orada çox-çox dönə-dönə xahiş elədim. Həm İlkin Kərimovdan, həm Rahil Aliyevdən ikisini birləşdirdim. Dedim bu iki işi birləşdirin. Bəlkə də bu işi araşdırsanız o bir işin izinə düşə bilərsiniz. Bəlkə də o işi araşdırarsınız. Çünki birinci oğurluqda da, ikinci oğurluqda da qaz turbasının üstündən eyni yerdən adlanılmışdı. Və orada bir balaca ayaqlarının izi yeri fərqli idi də bir balaca. Çünki gecə saat 3-də olub, eyni adam gətirib ayağının üstünə ayaq izi qoya bilməz ki, ancaq eyni yerdən aşması artıq bu nə deməkdir? Bu deməkdir ki, bu eyni adamdır. Oğurluq eləyən eyni adamdır. Artıq bu nəticəyə məntiqə gəlmək olar. Müstəntiq sözünün mənası nədir? Müstəntiq müstəsna məntiqi olanda bu adam müstəsna məntiqlə düşünən adam. Hər adamın xasiyyəti. Bəli, bəli, hər adam müstəntiq işləyə bilmir ki. Hə, bu adam bunu düşünməlidir. İkincisi, niyə məhz oradan tullanır? Artıq bu adam həyəti tanıyır. Bilir ki, bu həyətdə nə var? Mənim həyətdə orada qum topası vardı. Deyək, divarı sıvatmışdım, yarım maşın qum artıq qalmışdı, yığmışdım hasarın dibinə. Bu adam kimdirsə mənim həyətimdə olub. Bu adam kimdirsə orada tullananda yumşaq yerin üstündə, qumun üstündə düşəcəyini bilirdi. Birinci adamlıqda iz də vardı orada. Deməli, bunu dedim ki, baxın da gəlin götürün. Fakt burada mənim həyətimə girib, cəhd olunub. Sən bu cinayət işini niyə rədd edirsən? Sən bunu birləşdi, o biri cinayət işinə də. Götürdü mənə, bunu rədd elədi. Dedi ki, yox, mən burada fakt evə girilməyib, nə olsun siqnalizasiya düşüb işə. Oğurluq olmayıb, ona görə də rədd edirəm bu işi. Və salam. Gərək içəri girəydi, olansa cinayət işi açmadılar. Bu işə görə cinayət işi açmadı və bu işi də o biri cinayət işinə birləşdirmədilər. İnanırsınız, bugünə qədər mənim evimdən götürülən 6 yerdən barmaq izləri barədə mənə məlumat verilməyib. Bəlkə də bu istintak sirridir, mənə vermirlər ki, sən bilərsən ki, bu kimin barmağıdır, gedib onu xəsarət yetirərsən, bəlkə bu bir sirridir, deyə bilmərəm. İkincisi, oğru mənim araşdırdığıma görə evimə daxil olmamışdan əvvəl mənim mobil telefonuma zəng eləyib. Oğru? Bəli. Ki, görüm, evdə adam var, yoxsa yoxdur. Görüntü nömrəsi düşüb yoxsa sadəcə mən artıq nömrələri silirdim də saxlamırdım. Orada vaxt var da azar selə müraciət edirsən. Mən Narmabayla müraciət elədim ki, həmin vaxtı mənə olunan zəngləri verin. Dedilər əgər aranızda danışıq olmayıbsa, sadəcə bu zəng olubsa. Bu zəng olub, mənim telefonum köhnə telefondur, zəng eşidilmir, yol gedirdim. Sonra çıxıb 4 dəqiqədən sonra gördüm ki, telefonuma zəng gəlib. Yığdım və cavab vermədi. Oğurluq da bu ərəfədə olub, həmin zəng gələndən biraz sonra. Deməli, zəng gedib görüb ki, evdə heç kim yoxdur. Mən də yoldaşıma həkimə aparırdım prosedura. Gündüz vaxtı. Axşam saat 5-7 ərəfəsində, qışda da yanvar ayında 5-də qaranlıq düşür artıq. 6-ya 4 dəqiqə qalmış zəng eləmişdi. Qaranlıq düşür. Pəncərənin şəbəkəsini rahat kəsir. Plastik pəncərəni atvertka ilə açır. Həyat evidir. Bəli, həyat evidir, həyat evi. Rahat girir içəri, öz əməlin həyata keçirir. Və qayıdıb çıxıb gedir. Dedim, bu heç olmasa bu nömrənin sahibini tapın. Mən getdim, özüm müraciət elədim, mənə vermədilər. Dedilər ki, biz sənə verə bilmərik, ancaq polis orqanı müraciət eləsin. Yəni bu sahədə ona görə polis niyə ora müraciət göndərməli? Bilmirəm, hər halda mənə bugünə qədər də məlumat verilməyib. Bu bilirsiniz nədir? Bu polis səhlənkarlığı deyil, bu polis savadsızlığıdır, polis məsuliyyətsizliyidir. Deyəcəm, insan vətəndaşdır, sənə müraciət edir. Sən sorğu göndərməlisən ki, bunu bu məktub kimin adınadır? Yəni cinayətin bəlkə bir ip uzlu olur da, o ipdən tutub gedirsən cinayətə. Məsələn, mən çox təəssüflənirəm ki, Abşeron polisi bu kimi belə deyək də, halların qarşısında aciz qalıb. Həm də bayaq dediniz, Abşeron rayonu çox yüklənibdir, yəni insanlar çox orada yaşayış çoxdur, bilirsiniz ki, orada dəhşət tıxaclar var, elə bir ki, şəhərin bir tərəfi köçüb ora. Amma çox təəssüflər. Yəni, indi buna, əlim, bizim yəqin ki, baxacaqlar Daxili İşlər Nazirliyi və mən sizə deyim ki, Daxili İşlər Nazirliyi, mən həmişə efirdən demişəm, yəni mən bura şikayətçilər gəlibdir, başqa nazirliklərə nisbətən bəli. Çox aktiv, bütün şikayətlərə cavab verirlər.
Mən demirəm hamının bütün şikayətlərini qəbul edirlər. Hamının nəsə kim hansı problemlə bağlı ora müraciət edir, onun işi həll olunur. Mən onu deyə bilmərəm, amma müsbət, mənfi o işin həll olunması önəmli deyil. Yəni önəmli də o şikayət edənsin. Amma məsələn mənim üçün önəmli olur ki, bu adam cavab verir. Hə yox. Bax indi burdan cavab nazirə nə müraciət edə bilərsiniz? Yəni siz ehtiyatlı olan mayorsunuz, Qarabağ müharibəsi veteranısınız, hər halda sizin də bir nətər deyirlər, çəkiniz var. Düzdür, bütün Azərbaycan vətəndaşı, bütün nazirlər üçün eyni anlamdadır, eyni çəkidədir, heç kim, yəni vətəndaşdır. Azərbaycanda ən böyük titul Azərbaycan Respublikasının vətəndaşı tituludur. Əlbəttə, yəni hər kəsin vətəndaş eynidir. Yəni xaricdə, belə deyək də, qərb ölkələrində vətəndaş, adi vətəndaş prezidentdən daha, belə deyək də, rahatdır, böyük bir vətəndaşdır. Amma düzdür, prezidentin məsuliyyəti var. Vətəndaşın vətəndaş, prezidentin prezident məsuliyyəti var. Amma siz burdan, məsələn, Daxilişlər Naziri Vilayət Eyvaza müraciət edə bilərsiniz. Yəqin ki, bir mətbuat xidməti baxacaq, dərhal bir reaksiya verəcək. Məsələn, orada Ehsan Zahidovdur, Elşad Hacıyevdir. Bizdə qaldırılan məsələlərə çox operativ reaksiya verirlər, dərhal və zəif olurlar ki, yenə deyim, bir neçə burdan şikayətlər səslənəndə onlar məsələni müsbət mənada həll edibdir. Yəqin ki, inşallah sizin də probleminiz həll olunur. Bax, siz burdan Daxilişlər Nazirliyinə, Abşeron polisinə, bayaq dedi sosial şəbəkədə hansısa bir haqqında kimsə çörəklə bağlı dediniz. O polis rəisinin adı nə idi? Şəhriyar Şəmşirli. Şəmşirli. Deyəsən, o Cavid Qurbanovun qohumu olmalıdır, səhv eləmirəmsə. Hə. Olar. Yəni, əgər belə bir hal varsa, əhsən. Əgər çörək olur, üstə kimsə polis rəisi azad edirsə, əhsən. Hər halda da o boyda polis rəisi özü üçün ucuz bir şov qurmaz. Bilirsiniz, mən yenə deyirəm, şəxsi kimi istimailəşdirmək fikrində deyildim. Çünki ölkədə baş verən bütün prosesləri yaxından izləyirik. Bu günləri torpaqlarımız işğaldan azad olunub, böyük quruculuq işləri gedir o sahədə. Və sözsüz ki, cənab naziri də oğurluq faktı ilə bağlı işin gücünü atıb məhz mənim evimin oğurluğuna diqqət yönəltməsini deyə ona müraciət edib vaxtın almaq istəməzdim. Çünki orada rayonlarda polis bölmələri təşkil eləmək, xidmət təşkil eləmək, nazirin də diqqətinin bu günləri 50% bəlkə də oradadır, bəlkə də yox, elə də oradan da oradadır. İşləri çoxdur, işləri çoxdur. Ancaq sadəcə olaraq, bu, yəni nazir səviyyəsində nəzarətə götürüləsi iş də deyil də, xırda bir oğurluq faktıdır. Bu oğurluq faktı da, yenə deyirəm, əməliyyatçılar və müstəntiqlər tərəfindən aparılmalıdır. Mən buradan Cinayət Axtarış İdarəsinin rəisinə üst tuturam, sadəcə olaraq. Daxilişlər Naziri. Bəli, Daxilişlər Nazirinin Cinayət Axtarış İdarəsinin rəisinə üst üzümü tuturam, səslənirəm. Ki, bu işi nəzarətə götürsün. Bu işi tezliklə bu oğrular oğru və ya oğrular tapılsın. Çünki oğru, eşitməmişəm ki, mən 100 oğrunun biri hələ tövbə eləyib oğruqdan çəkilsin. Oğru görürsən ki, baxırıq da verilişlərə. Gəlir, hətta hacılar aparıblar, işə qoyurlar, yaşayışla təmin edirlər, yenə hacının dükkanında oğurluq edir. Türmədə bunu danışdırır mübariz. Deyir ki, niyə sən oğurluq elədin? Deyir ki, öyrəşmişəm də, əli öyrəşmişəm. Yəni, bu oğrunun cəzası böyükdür. Başa düşürəm, bu oğrular türmədə yatan oğrular var. Bu günlər anaları gedirlər, Mehriban xanıma üst tuturlar, ölkə başçısına üst tuturlar, göz yaşları axıdırlar və neçə dəfələrlə cənab prezident onları əhv eləyib. Bu sonuncu əhvdə də yenə uğurlar. Ancaq bunlar öz pis əməllərindən çəkilmirlər axı. Bir dəfə əlim əlim, bu bir tanınmış oğru var, nəsə buradan adını səhmirəm, ondan bir söhbət edib, müsahibə götürdüm. Deyək ki, mən oğurluğu tərk etdim, amma bilirsiniz, nəfsimi nətər öldürürdüm. Böyük bir oğurlu hadisələrlə deyil, gedim, məsələn, üzüm oğurlayıb, nəfsimi ondan öldürürdüm. O da yenə böyük iradədir. Ki, oğurluqdan, o da yüzdən bir adam olandı. Yüzdən bir adam. Çox məşhur oğrudur. Çox da əşəddi bir yollar kesibdir. Yəni, elə bir oğurluq eləyib ki, təsəvvürlə ki, mən ona sual verirəm ki, danışırsan, filan kəsin iti heç kimi qoymurdu da qapıya. Sən nəsən oğurluq eləyibsən, deyir ki, qolumu vermişəm. İt elə bir ki, qolumu gəmirib,
ki elə bir ki o itin də o cəmirmə nəfsi var, o nəfsini öldürüb ondan sonra planımı həyata keçirmişəm. Elə bu uğurluq da düzdür, indi bir çox insanlar sovetin vaxtında uğurluqlar çox az olardı. Bilirsiniz niyə? Hər kəs işi vardı, gücü vardı. İndi insanlar tənbəlləşiblər, işləmirlər. Əyalatlar boş qalıb, hamı axın gəlir Bakıya. Qardaş, nə var Bakıda, ittihacda bu? Çıx ged otur bir əyalatlarda, bir əkindən, biçindən məşğul ol, tarlada işlə. Amma əlim, siz yenə də dedim ki, həm də sıradan bir insan deyilsiniz. Bu millətin, bu dövlətin, bu Azərbaycan xalqının qarşısında xidməti olan insansız. Qarabağ müharibəsi veteranısınız, ehtiyatda olan mayorsunuz. Əlbəttə, yəqin ki, Abşeron polisi bu məsələyə ciddi yanaşır. Amma yenə də deyirəm, elə bir, məsələn, bir düğünə dirənər ki, bu oğru xasiyyəsi tapa bilməsin, deyərsən ki, polis də tapa bilməsin. Yoxsa sən o nədir? Mən cinayət işini ləğv edirəm. Məsələn, kimsən ki, cinayət işini ləğv edirsən? Bu adam şikayətçidir. Sən cinayətkarı tapa bilmirsənsə, birisi nəyə oxşuyur? Mən cinayətkarı tapa bilmədim, onda pisov, polis orqanlarından imtina edirəm. Və onda niyə o paqonu gəldirirsən, niyə o müstəntiq vəzifəsini tutursan? Rütbəsi nədir? Kapitan. Kapitan. Sən leytenant deyil ki, deyək ki, təzə məktəbi bitirib, hələ təcrübəsi yoxdur. Kapitansan ki, xüsusi olaraq paqonuma baxırsan, 3 dənə, 4 dənə ulduzdur. Kapitan rütbəsi, baxırsan, hamısı ardıcılıqdır. Kifayət qədər təcrübəsi çiğnində olan zabitdir bu adam. Niyə belə məsuliyyətsiz yanaşsın işinə deyək? Biz əminik ki, əlim, bu məsələ həllini tapacaq və cinayətkarlar layiq olduğu cəzanı alacaqlar. İndi bayaq dediniz, ola bilər nazirin nə qədər başı qarşıq olsa da Qarabağda, nə bilim, digər bir sahələrdə, hər hansı bir sahədə başının qarşıq olması da asıl olmaraq. Yəni, o işi görənlər var, müstəndiqlər var, dövlət bu qədər büdcə ayırır, pul ayırır, onlar maaş alırlar və əminəm ki, onları tapıb ədalət məhkəməsində onlar cavab verəcəklər. Əlim, başqa bir nə sözünüz, sualınız? Sağ olun, təşəkkür edirəm ki... Ordu ilə bağlı nəsə demək istəyirsinizmi? Yəni, ordu bu günləri çıxıbsız ordudan, ehtiyatda olan mayorsuz. Orduda gedən proseslər, yəni sizin narahat edən nəsə varmı? Qurur vericidir. Bizim bu, necə deyirlər, ilk dəfə olaraq Ali Başkomandanın rəhbərliyi ilə torpaqlarımız işğaldan azad olundu. Orduda da müəyyən islahatlar keçirirlər. Onu indi yuxarı rəislər, rəhbərlər, yaxşı sınırlar bilirlər. Müsbətə doğru çox irəliləyişlər var. Yəni, orduya olan sözünüz, zabit yoldaşlarınıza, yəni ki, zabit yoldaşlarınız bu saat... Xidmətdə olanlar var. Zabit yoldaşlarımızdan xidmətdə olanlar da var, tərxis olunanlar da var. Zabit elə bir hissdir ki, zabitlik peşəsini daşımaq bir dəfə and içirsən dövlətə və ömrün sonuna qədər də sədaqətli olursan. İstəyirsən ehtiyata çıx, istəyirsən istifaya çıx. Amma belə bir deyim var, deyir, hər bir yaxşı idi, amma qutarandan sonra, hə? Mən elə həmşə özümü formada hiss edirəm. Yəni, bu gün də gecə durqussalar, iki dəfə təlimə çağırmışdılar. Baxmayaraq ki, yaşım 55-dir, ortada hələ döyüş olmayan vaxtlarda da. Gecə saat 3-də də zəng eləyib çağırmışdılar, tezləndən durub getmişdim. Zabit komandir həmişə o ruhda olmalıdır. Yaşın önəmi yoxdur, 80 yaş, 100 yaş. Zabitdir, komandir, komandirdir. Canın yumraqsa getməlisən, çağırışa getməlisən. Və belə bir deyim var ki, deyir, komandir yatanda da komandirdir. Bəli. Bir əlavə sözünüz. Çox sağ olun, minnət. Təşəkkür edirəm, dəyərli izləyicilər, siz də verilişimizə baxdınız. Çox sizdən xahiş edirik ki, verilişimizi bəyənin, paylaşın, kanalımıza abunə olun və bu kimi hadisələri paylaşın ki, daha çox insanlara çatsın, daha çox insanlar bu məsələlərdən hali olsun. Sizin və bizə baxan, efirimizə baxan tamaşaçılarımızın hər hansı bir problem varsa, Səngər TV-nin efirinə zəyə vura bilər. Telefon nömrəmizi elan edirəm, 070-739-48-48. Sağ olun, növbəti görüşlərə dək.